Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkədə yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədilə zəruri tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə xidmətin əməkdaşları tərəfindən Bakı şəhəri, Yasamal rayonu, Nərmanov prospekti 171 ünvanında yerləşən təkrar təmirli səhində yanğın təhlükəsizliyi sahəsində nốqsanların mövcud olduğu, həmin nốqsanların insan həyatı və ya sağlamlığına Ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyənləşdirilib. Belə ki, sözü gedən müəssisədə işlənmiş avtomobil şinlərinin yaxınlıqdakı obyektlərin damı üzərinə yığılaraq yanğın təhlükəcəsi yaratdığı müəyyən edilib. Göstərilən məsələ ilə bağlı obyekt sahibi ilə aparılan profilaktik söhbət zamanı təmir sexində yanğın təhlükəsizliyi qaydalarına dair tələblərin kobud şəkildə pozulduğu diqqətə çatdırılıb. Qeyd edilib ki, Kiçik səhlənkarlıqdan yaxud ehtiyatsızlıqdan təkər tullantılarında baş verə biləcək yanğın hadisəsi böyük fəcəə ilə nəticələnə bilər. Belə ki, ehtimal edilən yanğın genişlənərək müəssisənin yaxınlığında yerləşən fərdi yaşayış evlərinə və digər obyektlərə keçə, eyni zamanda təkər məmulatlarının yanması nəticəsində yaranan kəskin çüslənmə ekologiyaya böyük ziyan vura bilər. Görülən tədbirlər nəticəsində sahibkar tərəfindən təkər tullantıları ərazidən daşınaraq yaranmış yanğın təhlükəsi aradan qaldırıldı